Lirikdə 1-ci Qarabağ müharibəsi şəhidi Müşfiq İlyasoğlu Cəfərovun xatirəsinə rayonun Monidigah kəndində inşa edilən Abidə Bulaq kompleksinin açılışı olub. Tədbir iştirakçıları Azərbaycanın müstəqilliyi, suverenliyi, torpaqlarımızın bütövlüyü uğrunda şəhid olmuş bütün vətən övladlarının əziz xatirəsini yad edərək şəhidlərimizə dərin hörmət və sonsuz ehtiramlarını bildiriblər. Qanı və canı ilə yeni tarix yazan şəhidlərimizin, qazilərimizin sayəsində qazanılan Böyük qələbədən, müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun qazandığı zəfərdən danışılıb. 1-ci Qarabağ müharibəsi şəhidi Müşfiq Cəfərovun da qəhrəman oğullardan olduğu Laçın, Füzuli və Kəlbəcər rayonları uğrunda gedən döyüşlərdə iştirak etdiyi diqqətə çatdırılıb. Döyüş məharəti göstərərək bir neçə dəfə düşdüyü mühasirəni yarmağa müvəffəq olub. 1994-cü il yanvarın 26-sında Kəlbəcərin müdafiəsi uğrunda gedən döyüşlər zamanı əlindəki qumbara ilə özünü və düşmən BTR-nin canlı qüvvəsi ilə birlikdə partladaraq qəhrəmancasına şəhid olub. Bugün bizə nə qədər də çətin olsa bir o qədər də şərəfli bir gündür. Çünki mənim qardaşım şəhid zirvəsinə ucalıb, rabitəçi olub və talışdığında məlumatları bir-birinə ötürərmişlər. Bunu görən düşmən qəzəblənib, talışdığını başa düşmədiyi üçün rabitəçiləri vurub öldürmək şəhidli zirvəsinə ucalmışdılar. Və qardaşım əsir düşməmək üçün əlindəki qumbarayla özündə və qəhrəmancasına şəhid olub. Düşmənlər də məhv etmişdir. Bugün bir dənə öz qardaşımın anım gününü hesab eləmirəm. Bütün şəhidlər mənimdir. Mən bayaq da çıxışımda demişəm. Mən heç bir şəhidləri ayırmıram bir-birini. Hamısı mənimdir. Hamı mənim qalbımdadır.